Azərbaycanda 186 nəfər koronavirus şübhəsi ilə həkim nəzarətindədir. Səhiyyə Nazirliyi cümə axşamı günü açıqlayıb. Onların 7-si bir sayılı kliniki tibbi mərkəzin yoluxucu xəstəliklər şöbəsində, 2 nəfər xüsusi ayrılmış tibb müəssisəsində, 86 nəfər Astara rayon mərkəzi xəstəxanasında və 91 nəfər Cəlilabad rayon mərkəzi xəstəxanasında həkim müşahidəsində qalır. Bundan başqa Gürcüstana Azərbaycandan daxil olan şəxsdə koronavirusun aşkar olunduğu təsdiqlənib. Virusa yoluxmuş şəxs yenicə İrandan qayıtmış 50 yaşlarında olan Gürcüstan vətəndaşıdır. Çərşənbə günü onunla bərabər marşrut taksidə gələn 12 nəfər xəstəxanaya yerləşdirilib. Gürcüstanın Səhiyyə Nazirliyi bildirir. Azərbaycanın dövlət qurumları virus aşkar olunduğu şəxsin Astara gömrük keçid məntəqəsində yoxlanıldığını və onda virus əlamətlərinin aşkara çıxmadığını bildirir. Bundan başqa 4 Azərbaycan vətəndaşı Gürcüstanda xəstəxanaya yerləşdirilib. Gürcüstan Rustavi 2 televiziya kanalı xəbər verir. Gürcüstan hökuməti 2 həftə ərzində İran vətəndaşları üçün Gürcüstana girişi məhdudlaşdırıb. İranda 26 nəfər koronavirusa görə ölüb, 245 nəfər isə bu xəstəliyə yoluxub.